Salam əziz izləyicilərimiz. Bu gün futbol üzrə dünya çempionatı start verildi. Rusiyada keçirilən dünya üzrə futbol üzrə dünya çempionatı və biz də oyunları təbii ki izləyəcəyik. Çalışaq ümumiyyətlə bu çempionat haqqında nə düşünürük, proqnozlarımız nədir? Onun haqqında məncə danışaq. Əgər sizin də sualınız varsa, təbii ki yaza bilərsiniz bizə. Bir də xatırlatmaq istəyirdim ki, bizim saytımızda bir oyun da var, BBC Sportun hazırladığı. Siz özünüz də ondan istifadə edib öz proqnozlarınızı dostlarınızla paylaşa bilərsiniz. Və çox yaxşı proqramdır. Mən onu 1-2 dəfə istifadə etmişəm müxtəlif ssenariyolarına ki, müəyyənləşdirim kim qazana bilər kuboku. Tura, səncə kim qalib gələcək bu çempionatda? Çünki müxtəlif fikirlər var, proqnozlar var. Məsələn, Mark Lawrence-ın BBC-nin futbol üzrə eksperti hesab edir ki, Braziliya bu dəfə çempion olacaq. Halbuki, məsələn, son 3 ildir ki, bundan öncəki 3 çempionatda finala da çıxa bilməyib Braziliya. Məncə, Braziliyanın şansı var. Yəni, mən şəxsən fikirləşirəm ki, onlar qazanacaq bu dəfə. Niyə elə hesab edirsən? Düşünürəm ki, onların indiki komandası çox güclüdür. Hı-hı. Əvvəlkinlə müqayisədə yəni taktiki baxımdan daha hazırlıdırlar. Və bir də onların oyunlarını izləyəndə bu seçim mərhələdə Cənubi Amerikada çox güclü idilər. Çox nəinki hücumda güclü idilər, həm də ki müdafiədə çox az gol onlara qarşı vurulmuşdu. Bir də ki, onlarda iki çox güclü hücumçu var. Neymar, bir də ki, Gabriel Jesus. İkisi də çox yaxşı oynayırlar və formaladılar. Düzdə Neymar, Neymarın ayağı qırılmışdı, amma indi sağalıb və eşitdiyimə görə artıq sağlamdır. Bir də ki, bəzi banklar Goldman Sachs daxil olmaqla öz proqnozlarını təqdim ediblər. Müxtəlif üsullarla analiz edib statistikaları. Və deyəsən, Goldman Sachs Braziliyanın udacağını ehtimal edirdi. Düzdür, digər banklar Almaniyanın, Fransanın udacağını da ehtimal ediblər. Amma BBC-nin öz proqnozunda isə, yəni keçmiş statistikalara baxanda, Belçikanın bu dəfə qazanacağını proqnozlaşdırmışdılar. Amma düzünü desəm, mən inanmıram buna. Düzdür, siz bilmirəm necə düşünürsünüz. Əgər öz proqnozlarınızı paylaşmaq istəyirsinizsə və ya suallarınız varsa növbəti maçlar barədə bizə göndərin. Biz çalışacağıq, onlara cavab verək. Və sən kimin udacağını gözləyirsən? Ümumiyyətlə, çətindir bir fikir demək. Çünki güclü komandalar təbii ki çoxdur bu dəfə. Belə mən hesab edirəm ki, belə xüsusi ilə fərqləndirəcək bir yığma yoxdur bu dəfə, mən elə hesab edirəm. Məsələn, mən elə gəl ki, bu dəfə maraqlı olan odur ki, İtaliya həmişə adətən çempionatlarda, qruplarda o qədər də yaxşı oyun göstərmir, amma sonra bir çox hallarda gəlib finala qədər çıxır. Amma bu dəfə İtaliya yoxdur. Bu da sürprizdir, çünki həmişə biz vərdiş eləmişik ki, İtaliya dünya çempionatının finallarına çıxır. Ona görə də mənim üçün çətindir düzü demək. Mən hesab edirəm ki, Almaniya bu dəfə də finala qədər gəlib çıxa biləcək. Təbii ki, Braziliyanın şansları çoxdur. Amma dediyim kimi, mənim üçün belə xüsusi fərqləndirmək hansısa komandanı çətindir. Yəni, bir söz deyə bilmirəm. Gərək, məncə bir neçə oyun izləyəsən ki, ondan sonra biraz bir qənaətə gələ biləsən. Və səncə, bu çempionat bugün başlayır. İlk qarşılaşma da ev sahibləri Rusiya ilə Səudiyyənin oyunu olacaq da. Və bu oyundan nə gözləmək olar? Çünki yəni, Səudiyyə məncə bir dəfə sadəcə 16-da bir finala çıxıb, baxmayaraq ki, Asiyada Ərəb ölkələr arasında yetərincə futbol sahəsində uğurlar qazanmış bir ölkədir. Amma dünya miqyasında elə də böyük uğuru yoxdur. Amma Rusiyada futbol ənənəsi var da, bilirik ki, məsələn, Sovet məktəbi var və s. Səncə, bax, bu yəni, bu oyuna nə gözləmək olar? Yəqin ki, Ruslar, yəni Rusiya komandası çalışacaq çox yaxşı oyun nümayiş edəsin açılışına. Və onları Səudiyyə Ərəbistan komandasından daha güclü hesab edirəm.
bəlkə də 1-0, 2-0 hesabı ilə qalib gəldilər. Məncə də. Həm də ev sahibləri idi də. Yəni o hə, düz o növbəti oyunlarında bəlkə də o qədər də uğur qazanmadılar, amma yəqin ki şansları çox böyük olacaq ilk maçda. Və yəni mən bu kubokda İranla İngiltərəni azərkeşi olacağam, azərkeşli gedəcəm. Ona görə ki İran komandasında deyəsən 4-5 nəfər azərbaycanlı var və İngiltərə təbii ki biz burada yaşayırıq hazırda. Ona görə də İngiltərəni tutmaq borcundayam. Düzdür, onların şansını o qədər də çox qiymətləndirmirəm. Aydındır. Yazırlar bizə. Qədir Əkbərov yazır ki, çempion Almaniya olacaq. Hesab edir ki, Almaniya üçün. Mən də Almaniyanın şanslarının böyük hesab edirəm, yüksək hesab edirəm. Yəni ki, finalda Almaniya ilə Braziliya olacaq. Hikmət hesab edir ki, Fransa çempion olacaq. Zaur yenə Fransanı düşünür. Ruslan deyir, telefonla nə oynayırsan, sizin şəhərlərinizə baxıram. Yəni Fransada? Mən Fransanı da yüksək qiymətləndirirlər. Hə, yəni hər bir bu böyük ölkələrin şansı var. Ona görə də yəni demək çətindir. Mən də son fikrimi bildirim. Yəni mən də dəstək İngiltərəni təbii ki dəstəkləyirəm və ümid edirəm. Kane, Harry Kane deyib ümidlidir, deyir ki İngiltərə qalib olacaq. Mən də ümid edirəm ki İngiltərə bu çempionatda qalib olacaq. 66-cı ildən sonra ikinci dəfə olaraq. Hə, yəni İngiltərə həmişə ümidli olur. Düzdür, bu ümidlər həmişə yəni nəticəsini göstərmir. Sağ olun. Bununla da yəni növbəti verilişimizə qədər hələlik sağ olun. Bizim saytımızı izləyin. Biz sizinlə bütün nəticələri paylaşacağıq. Biz həyəcanla gözləyək o oyunun başlamasını.